Qəbələdə hamı onu qeyri-adi istedadı ilə tanıyır. Firavan Məmmədyarov bağçılıqda fərqli üsullardan istifadə etməklə şöhrət qazanıb. Ötən il bu bağda bir alma ağacı üzərində 20-dən artıq fərqli alma sortlarından gələn vurulması barədə sizə sujet təqdim etmişdik. Ancaq hava şəraiti və digər amillərin təsirindən həmin ağacın üzərində 16 növ qələm tutub bar gətirib. Bu il isə qəhrəmanımız öz məharətini şaftal ağacı üzərində sınayıb. Fədai, Malik və başqa növ şaftallar var ki, onları toplayaraq bir yerə seleksiya etmişəm. Bir Malik sortunun növüdür ki, iyun ayında yetişir. Onun arxasında iyulda yetişəm və avqustda yetişəm və s. Yəni ki, növlər gəlir. O, bir ağacın üzərində 10 fərqli şaftalı növündən calaq edib. Artıq ağacın üzərindəki bu sortlardan biri bar verib. Bu şaftal ağacında 10-dan artıq şaftalı növ vardır ki, və artıq bunun bir növü bəhrəsini verib. Hamının marağına səbəb olan bu şaftal ağacında gördüyümüz kimi digər meyvələr isə hələ yetişmək üçün öz zamanını gözləyir. Bağda 2000-dən artıq meyvə ağacı var ki, bunların bir çox üzərində fərqli seleksiya aparılıb. Burada ən çox diqqət cəlb edən isə pomidor və digər tərəvəzlər üzərində aparılan seleksiya olub. Ötən il bir tağın üzərində 3 fərqli pomidor sortu yetişdirən bağban bu il bu sayı 5-ə çatdırmağı qarşısına məqsəd qoyub. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.